İnfoxnə dindən nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Azərmarkın öncə tərəfindən bayrama həsr olunmuş xüsusi stend təqdim olundu. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva stendlə tanış oldular. Stenddə Novruz bayramı nəsr olunmuş, milli ornamentlərlə zəngin bayram ovqatı yaradan xüsusi marka təqdim edildi. Dövlət başçısı və xanımı Novruz bayramı nəsr olunmuş markanın ilk nüsxəsini imzalayaraq möhürlədilər. Bununla da tarixi əhəmiyyət qazanan bu marka, Ümumdünya Poçt İttifaqına üzv olan bütün ölkələrdə yayılmaqla dövrəyə buraxıldı. İndiyə qədər Azərmarka məhdud məsuliyyətli cəmiyyət tərəfindən Azərbaycan Respublikasının müstəqilliyinə, dövlət atributlarına, iqtisadi inkişafa, milli bayramlara, memarlıq abidələrinə, görkəmli siyasi ictimai xadimlərə, beynəlxalq əhəmiyyətli mühüm tədbirlərə, Qarabağa aid poçt markalarının beynəlxalq yayımı təşkil olunmaqla çap olunaraq dövrəyə buraxılıb. Thank you.